Son günlər Şirvan şəhərində koronavirusa yoluxma faktlarının intensivliyinin artmasının tibb müəssisələrindən qaynaqlandığı müəyyən edilib. Təbibdən verilən məlumata görə bu məqsədlə Şirvan şəhərinə monitoring məqsədilə təbibin işçi qrupu ezam olunub və bir sıra qüsurlar aşkarlanıb. Bu qüsurların aradan qaldırılması məqsədilə Şirvan şəhər mərkəzi xəstəxanası və Şirvan şəhər müalicə diaqnostika mərkəzində bir sıra tədbirlər görülüb. Bütövlükdə şəhərin deyil yoluxma mənbəyinin lokal qapanması barədə qərar qəbul edilib. Bundan başqa Şirvan şəhər mərkəzi xəstəxanası eləcə də Şirvan şəhər müalicə diaqnostika mərkəzinə xəstə qəbulu müvəqqəti olaraq dayandırılacaq. Bu zaman xəstəxanada əvvəlcədən müalicə alan xəstələrin müalicəsi davam etdiriləcək. Yeni müraciət edən xəstələrə ambulator və stasionar xidmətlərin göstərilməsi ətraf rayonların xəstəxanalarında təmin ediləcək.